Əziz valideynlər, hal-hazırda uşaqlar arasında bildiyiniz kimi influenza virusu çox yayılıbdır və sürətlə yayılmaqda davam eləyir. Hər gün yüksək temperaturla uşaqlar müraciət edirlər. İnfluenza nədir deyə soruşsanız, influenza qripin bir növüdür, lakin daha ağır formada keçir və ilk 48 saat ərzində müalicə başlanmazsa ağırlaşaraq pnevmoniya, otit və digər daha ağır xəstəliklərə səbəb ola bilir. Əlamətləri nədir deyə soruşsanız, ilkin olaraq yüksək temperaturla başlayır. 39,5, 40, 41, hətta 42 dərəcə temperaturla olan uşaqlarımız da oldu. Titrətmə, üşütmə, oynaq əzələ ağrıları, göz yanması, boğazda ağrı hissiyatı, baş ağrısı kimi əlamətləri və qusma əlamətləri olur. Əgər sizin uşağınızda da bu kimi əlamətlər varsa və yüksək temperatur varsa, həmən ən qısa zamanda həkiminizə müraciət edin ki, vaxtında müalicəniz başlasın və uşaqlarınız ağırlaşmasın.